Salam hörmətli tamaşaçılar. Üzbəz verilişinə baxırsınız. Londondakı səfərimizə bəlli hücumdan hamının xəbəri var. Biz bu məsələni ətraflı Qafqaz müsəlmanlar idarəsinin nümayəndəsi ilahiyacı Hacı Şahinlə müzakirə eləyəcəyik. Hacı xoş gəlmisiniz studiyamıza. Dünən də təşəkkür edirik. O anda operativ olaraq bizimlə əlaqə saxladınız hə. və sizin bu anda o çıxışınıza da ehtiyac vardı idi. Hə. Sadəcə bir ilkin məqamda bilmək istəyirəm. Kimdir bunlar bu şəxslər? Hansı ki dini əbada dinara bənzər bir formada bo, bu bədəmi atırlar. Buyurun. Bəlkə mən dünən də qeyd etdim, bu insanların əslində ə, dini şuarlarla öz fəaliyyətini örtbasdır eləməyə çalışmasına baxmayaraq bu insanların dinlə heç bir əlaqəsi yoxdur. Bunu deməyə əsasım var çünki onların fəaliyyətini izlədikdə biz tarix boyu yəni yarandığı gündən bu günə qədər əsas fəaliyyətləri məzhəblər arası ixtilafların dərinləşməsinə yönəlib. Ə, ənənəvi məsələlər arasında ə, ixtilaf yaratmaq, ə, digər məzhəbin müqəddəs şəxslərini təkkir etmək kimi belə bir fəaliyyət istiqamətləri var. Ə, onlar özlərinin mehdî xidmətçiləridir və bununla da hesab edirəm ki, dini dəyərləri istismar edirlər. Müasir dövrdə çünki din vasitəsilə manipulyasiya eləmək e, dәүdədir. Bundan bir siyasi, yəni e, hətta siyasi proseslərdə ciddi şəkildə istifadə olunur və e, bu vasitə ilə insanlara təsir etmək asan olduğu üçün bu qruplaşmalar marginal qruplar özlərini dindar kimi təqdim edir. Tamamilə haqlıdırsınız ki, zahirlə biz insanlara qiymət verməməliyik. Bu gün bilirsiz istənilən cirkin məqsəd insanlara ə, fərqli şəkildə təqdim eləmək üçün din paşpıran anlayışdır. Təmiz bir ülvi hisslərdir. Bu hisslərə istinad edib əslində məqsədləri gizlətmək daha rahat olur. Ümumiyyətlə din dünyada aktuallaşır, dini mövzular insanları cəlb edir və bundan da fürsətçi qruplaşmalar insanlar istifadə edir. Bu radikal bir cərəyandır və bu radikal cərəyanın da Azərbaycan da ümumiyyətlə tərəfdarları yoxdur tərəzəsindədir. Onlar fəaliyyətini genişləndirməyə çalışırlar Azərbaycan da bunların fəaliyyətə imkanı olmadığı üçün e, ona görə imkan yoxdur ki, Azərbaycan xalqı ümumiyyətlə radikal görüşləri bölünmür, bölünmür. Azərbaycanda Ə. ümumiyyətlə radikallığın heç zaman sosial bazası olmuyor və bu bunları qızıldandırır. Görünür bu şəkildə Azərbaycandan öz aləmlərində qısa salmağa çalışır Azərbaycanın müsbət imicini e, ləkələmək istəyirlər və belə din dini şüarlarla güya hər hansısa din təəssübü çəkərək e, Azərbaycan səfirliyinə hücum ediblər. Bu hərəkət də birmənalı şəkildə inanclı insanlar tərəfindən pislənildi. Artıq mən dünənəndən sosial şəbəkələrə baxıram. E, tamamilə məzhəbindən aslı olmayaraq, görüşündən aslı olmayaraq bütün insanlar, inanclı vətəndaşlarımız birmənalı mövqe ortaya qoydu. Mən isə verirəm ki, bu lazım idi e, belə bir həssas məqamda və onlar da laiqincə cavabını elə e, Azərbaycan vətəndaşlarından, inanclı insanlardan və dövlətdən də aldılar bəli, bəli. E, və onların oxu hesab edirəm ki, daşa dəyildi. Amma məşrəfli niyyətləri hər halda özünü bu ıı, təxribatda özünü göstərə bildi. Biz əslində daim ayıq olmalıyıq. Bəl, bəl. Həm də məhərrəmlik aydır. İnançı insanlarımızın baya bir inamı, bağlılığı xüsusi bəl. məclislərin keçirildiyi bəl, bəl. məqamlarda siz də bu gün xütbədə məsələn bəl, bəl. bu məsələyə toxunmusunuz bildiyim qədərindən. Məsələ bu anda, bu, bu tarixi məqamda bunun həyata keçirilməsi yəqin ki ıı, Birdən olmub. Burada məqsəd var məqs. Bu hadisənin bu tarixdə yəra keçməsi. Bəli, Tural müəllim, tamamilə haqlısınız. Məndə ilk düşündürən bu məsələ oldu. Aşura ərəfəsində, Məhərrəm ayında e, həssas bir döənəmdir və insanların hisslərinə toxunmaq, dini hisslərini e, alovlandırmaq, məzhəblər arası qarşıdurma yaratmaq e, məqsədi daşıya bilər. Tamamilə haqlısınız. E, Azərbaycanda da ki, tarixdən məzhəblər arası heç bir qarşıdurma olmub. Azərbaycanda bu, yəni artıq e, hamının etraf elədiyi bir həqiqətdir ki, azər azında din, dini zəmində, məzsəb zəmində heç bir qarşıdurma olub. Yəni bu bizim ağlımıza da gəlməyib. Bizdə həmişə barış mühiti olub və bu mühiti zədələmək istəyən bir çox dairələr var xaricidə və hesab edirəm ki, indi araşdırılıbs, bəlkə də hansısa dövlətlərin xüsusi xidmət orqanlarının təsiri ola bilər. Bundan əlavə bunu da qeyd edeyim ki, biz uğurlu qisas əməliyyatı keçirdiki və bundan sonra da belə bir dövrdə də düşmən dinc oturmur, başqa cəfələrdən hücum edə bilər. Mən baxırdım, ermənlərin Telegram kanalı ları da bunu böyük bir şövqlə paylaşırdılar, bilcə canfəşanlıqla. Görünür ki, burada bir düşmən izi var və bu burada biz ayıq olmalıyıq, çünki bu dini hisslərə istinad edən bir qruplaşmadır, marjinal bir qrupdur və ümumiyyətlə biz diqqətli olmalıyıq və Azərbaycan cəmiyyəti bu gün tam adekvat münasibət bildirə bildi bu məsələyə və hesab edirəm ki din xadimlərimiz, ümmetlinancılı insanlar, Azərbaycan vətəndaşları bu məsələdə ayıq-sayıq olmalı və mövqelərini dərhal bəllilətməlidirlər. Gələcəkdə də bu kimallar baş verə bilər. E, yəni hər şey gözləniləndir. E, düşmən dincə oturmur, cəfədə məğlub olub, döyüş meydanında məğlub olub, torpaqlarımızı azad etmişik. Azərbaycan Hans güclü dövlətə çevrilir və, və bu bəl qızıqlandırır. Bəli, bəli, bəl bu da başqa yollarla, müxtəlif yollarla e, hansısa bir e, zərbə vurmağa çalışır ıllar mən hesab edirəm ki uğursuzluğa düşər olacaq necə ki oldu artıq və əksinə bəzən biz e, təhdidi fürsətə çevirməyi bacarmalıyıq e, biz e, bəzi onlar bizə ziyan vurmaq istəyir bəzən bizim xeyrimizə bitir bu məsələlər məs onların üzr istəyirəm bayrağımıza toxunmasın bütün Azərbaycan xalqının fərqi yox idi orada bəli. dini kəsimi hər bir Azərbaycan vətəndaşının qanına hissiyatına toxunmuş oldu və orada da məğlub oldular onlar bəli hansı müsəlman qrup müsəlman dövlətinin e, bayrağını ayaq altına atır, təhqir edir. Bu birbaşa bilavasitə, yəni bir mənalı şəkildə vandalizm aktıdır. Azərbaycanın dəyərlərini tapdalamaqdır. Bu həm də İslam dininə qarşı hörmətsizlikdir. Çünki Azərbaycanın dəyərləri içində dini dəyərlər də var. Qeyd etdiyiniz kimi bu bayraq uğrunda minlərlə şəhid vermişik biz. Şəhid qanı axıdılan bir bayrağı ayaq altına atmaq və bunu dini şüarla əsaslandırmaq, yəni bilirsiniz, açıq-aşkar təxribatçılıqdır, açıq-aşkar e, vandalizmdir, yəni düşmənçilikdir və e, mən hesab edirəm ki, bu məsələ ciddi şəkildə araşdırılmalıdır. Böyük Britaniya müvafiq qurumları tərəfindən şəffaf məlumat verilməlidir. Məndələri zətn xarici Nazirinə çağırılmışdı. Bəli, çağırılmışdı və, və bununla bağlı məlumat verilib və e, mən bunu xüsusi vurğulayıram asıram ki ümumiyyətlə Azərbaycan da dini mühitin özəllikləri var. Azərbaycanlıların inancında din e, tanrıya və və ətrafdakılara sevgini aşılayır. Azərbaycanlılar heç vaxt sərt ehkamçılıq, e, körçoranəlin e, tərəfində olmayıblar. Azərbaycanın inancında e, din sevgi məfhumunu ifadə edir. Din e, qarşılıqlı anlaşma şəraitində yaşamğa bizi təşviq edir və bəziləri elə düşünür ki, e, bu kimi addımlarla bu mühitə zərbə vura biləcəklər. Mən görürəm ki, gedər bu məsələlər tam nəticəsiz olub və onlar heç bir məqsədinə çatmayıb. Bundan da sonra həm arxayin olmamalıyıq, həm də düşmən də bilməlidir ki, bizim cəmiyyəti bu kimi məsələlərlə sarsıtmaq olmaz və Azərbaycan cəmiyyətinin bütövlüyünə əksinə artırır. Əksinə onlar parçalanma yaratmaq istədiyincə biz daha da bütövləşirik. Belə həssas məqamlarda cəmiyyət səfərverlik nümayiş etdirir, necə müharibə zamanı. Mən fikirləyirəm ki, bu gün bayrağımızı paylaşır insanlarımız, vətəndaşlarımız, din xadimləri, inanclı insanlar bu gün qeyd eləyir bizim cümə xütbəsində biz bu məsələyə toxunduq, insanların münasibətini gördük. Orda məsciddən namaza gələn insanlar müsahibələr verirdi, münasibətini bildirirdi. Mən hesab edirəm ki, bu kimi e, mövzuların gündəmə gətirilməsi əksinə bizim xeyrimizə bitir, amma e, bu, bu bizim belə deyə də necə davranacağımızdan asıldır həmişə belə situasiyalarda. Gərək təmkinlə, səbrlə davranaq, o insanlar həssisə bir dini şüarlar e, irəli sürə bilər. E, baxa bilərsən ki, bəlkə bunu nə isə haqq tələb elir, amma görürsüz ki, hansı bəhanə ilə bunu eləməklərindən aslı olmuyor, burada arxada məkrli niyyətlər gizlənir. Niyyət. Bəli, Azərbaycan dövlətçiliyinə zərbə vurmaq, Azərbaycan vətəndaşlarına bu gün e, yəni mən bir çox müsəlman ölkələrində oluram, görürəm ki, Azərbaycandakı mühit heç yerdə yoxdur. Biz e, sabitliyi şəraitində yaşayırıq. Biz ibadətlərimizi e, məscidlərdə rahat icra edə bilirik, amma digər ölkələrdə görürsüz, təkbir şüarı ilə gedib məscidlər partladırdılar, baş kəsdirdilər. Yəni Azərbaycan da belə bir vəziyyətə gətirmək istəyən qüvvələr var, həmişə də olacaq və biz ona görə həmişə ayıq-sayıq olmalıyıq ki, onlara layiqli cavab verə bilək. Bir məqamı xüsusi vurğulamaq istəyirəm. Məs bu qrup bizim qonşu İranın da səfirliyinə hücum etmiş olub. Bunun özü də bir göstəricidir ki, bunlar yəni artıq, yəni belə deyək, əgər İslamdan dindən danışırsa, Azərbaycana hücum eləyir, İranın da səfirliyinə hücum eləyir. Yaxın bir məlumatdan da xəbəriniz bəl, var idi. Bəli, bəli, səhv eləmirsiniz. 2018-ci ildə olub. Onlar bəl. eyni hərəkətləri, bəli, o, İran səfirliyinə də qarşı deyiliblər. Onların bayrağını ı, atıblar və həmin o bayrağı ora sancıblar və o, o da maraqlıdır ki, e, artıq ikinci dəfədir müsəlman dövlətinin səfirliyinə qarşı bunlar bu hərəkət edirlər. Ola bilsin ki, bizim münasibətlərimizə xəlalət gətirmək istəyən və ya dairələrin içində hər halda zaman keçdikcə bu aydınlaşacaq, amma İndi artıq aydın olan budur ki, bu qruplaşmanın ə, hansısa çirkin siyasi məqsədləri var və ə, dini istismar etməyə çalışır, insanların dini hislərinə istinad etməyə çalışır. Bu isə çox təhlükəlidir. Çünki din müqəddəsdir, din ülvi hisslərdir, insanlar yaşayır və onlara istinad edəndə insanların ən müqəddəs hislərinə toxunmaq deməkdir bu. Ona görə də bu ə, siyasi məqsədlərin dinlə pərdələnməsi mən düşünürəm ən təhlükəlidir tendensiyada təəssüf ki, bir çox bir Doğrudur, sıra bəli, dövlətlərdə var elə bu. Elə. Bəli. Ona görə də biz bu yolumuzu bunlardan qət şəkildə ayırmalıyıq bu kimisə rəyanlardan. Bəli. Birmənalı Azərbaycan qüdrətli dövlətdir, bəli. torpaqlarını işğaldan azad eləyir, düşmənə daim dərs verir, bəli. bu bir gücdür. Bəli. Bu göstəricidir, şübhəsiz bu qıcıqlandırır və dediyiniz kimi də məhərrəmlik ayında bəli. dini məqamdan istifadə etmək, o hisslərə toxunmaq. Biz e, belə deyəcəm, yükümləşdirəcəm. Məsələ nəyə gətirmək istəyirəm? Biz Hacı Şahni tanıyırıq. Biz onu əbada görürük. Biz onu xütbələrdə görürük və bizim çox gözəl din xadimlərimiz var. Azərbaycanın bölgələrindən şeyxülislamlar çıxıb, Bəli, daim bəl, ən bəl. birinci şeyx. Bizim Azərbaycanda bəl, bu bəl. hamısı bəllidir. Dediğiniz kimi dini tolerant ölkəyik. Amma bu insanların məsəbax bu din pərdəsi altında adları divara yazmağa cəhd ettirmək, falan bunlar e, fiyaskoa uğuracaq bir məsələdir bir məna ilə olaraq. Amma insanlar bilməlidir ki, bizim O geyimlər, hə, o görüntü obrazı bizim o dindarlar deyil. Bəli, bəli. Bunu Azərbaycan... təqdim eləyib izah etməyə sizlərin də yük ağırdı məncə. Bəli, tarixi dini ənənələr mövcuddur Azərbaycan Ə e, tarix boyu xalqımız inancımıza sayğı ilə yanaşıb və həmin o dini geyimlər ümumiyyətlə ənənəvi olaraq bütün din xadimləri, bütün müsəlman ölkələrində, Türkiyədə də, İranda da, Ərəbistanda da, Azərbaycan da bu bir e, ümumiyyətlə belə deyək bir birlik rəmzi kimidir və təbii ki o geyimdən də sui-istifadə edən insanlar var, o görüntüdən də sui-istifadə edən insanlar var. Ona görə biz görüntüyə aldanmamalıyıq. Ümumiyyətlə bu gün biz zahirə aldanmamalıyıq. Biz diqqətli olmalıyıq ki, proseslərin arxasında nə dayanır belə bir adının üzərinə götürürük mən dindaram inanclıyam bununla biz aldanmamalıyıq övladlarımız da hansısa də e, e, belə də inanca üst tutmaq istəyəndə biz baxmalıyıq ki, onlar kimə qoşulur, kimin ardınca gedir, kimi dinliyir, nədir həmin o cərəyanların məqsədi. Yəni valideynlər də diqqətli olmalıdır. Çünki biz bəzən arxayınaşırıq ki, övladım dindardır, amma görsən ki, sonra məlum olur ki, bu din adı ilə e, hansısa bir başqa məqsədlər güdən qruplara qoşulub. Ona görə də Azərbaycanda qeyd edirsiniz ki, ənənəvi e, dini dəyərlərimiz mövcud olub, Azərbaycanda bu gün də bu anlayışlar davam etdirilir. Azərbaycanda çox sayda din xadimləri formalaşıb daqli dövründə və din xadimlərinin xütbələrində Azərbaycan vətəndaşlarına dövlətə, vətənə bağlılıq hissləri aşılayır. 44 günlük müharibədə də bu hiss olundu və hə. tariximizin ən həssas döənəmində həmişə inancla dövlət bir-biri ilə yanaşı dayanıb və bu çox zəruridir bir dövlət üçün ki, dövlətçiliyin təməllərini sarsıtmağa mane olur inancımız, dinimiz və din xadimlərimiz. Ona görə də hesab edirəm ki, bu dəfədə bu cəhd uğursuzluqla nəticələnəcək və həmişə bu ə, mövzularda diqqətli və həssas olmalıyıq və belə fürsətsiz dairələrə imkan verməməliyik. Çünki bunlar marginal, qəfalı, qapalı qruplardır. Bunlar heç vaxt heç bir ölkədə ciddi şəkildə özlərinə tərəfdarlar toplaya bilmir. Amma bax bu bu zül ürəy bulandıran hərəkətlərlə özlərinin varlığını sübut etməyə çalışırlar ki, biz varıq, mövcuduq. Çünki başqa bir qurucu iş əllərindən gəlmir deyə bu yollara əl atırlar. Baş təşəkkür eləyirəm. Məmnətvaram. Ətraflı məsələlərə toxunduğunuz üçün və, və sizə də bu işdə, bu fəaliyyətinizdə uğurlar arzu eləyirəm. Məmnətvaram sizə. Çox sağ olun. Ol. Hörmətli tamaşaçılar, biz Londonda olan səfərliyimizə hücumdan danışdıq. Onlar kim idi, məqsəd nə idi və Azərbaycan bayrağına uzanan əllər hər zaman kəsilib. Bayrağımız isə hər zaman ucalarda olub və olacaq. Təşəkkür eləyirəm. Diqqətinizə görə sağ olun.